Deməli, bugünkü dərsimiz olur say sistemləri. Yazıram bura say sistemləri. Say sistemi nədir, yoldaşlar? Say sistemi ə, ədədlərin rəqəmlər vasitəsi ilə kodlaşdırılmasıdır. Ədədlərin rəqəmlər vasitəsilə koda, məsələn, onluq say sistemində 10 dənə simvol var. 0-dan 9-a -da daxil olmaqla. Məsələn, 243 deyəndə bir dənə 2, bir dənə 4, bir dənə 3 götürüb yan-yana qoyursuz. 243-ü kodlaşdırırsınız, təqdim edirsiniz. Yəni say sistemi ədədlərin rəqəmlər vasitəsilə kodlaşdırılmasıdır. Adətən iki yerə bölünür bu. Var mövqeyli say sistemləri, var mövqesiz say sistemləri. İndi e, bulara aid e, nümunə verək. Hansılar mövqeylidir? Məsələn, mövqeyliyə aid eləyirik biz ikilik. 8-lik, 10-luq, 16-lıq və s. mövqeysizə aid edirik, e, rom say sistemində. İndi bu mövqeyli nədir, mövqeysiz nədir? Bunu analiz eləmək üçün başlayırıq birinci rom say sistemindən danışmağa. Sonra e, analiz edəyik o mövqeyli, mövqeysiz nədir. Deməli, rom say sistemində Room say sisteminin simvolları. Hansılardır room say sistemi simvolları? Bir var. Düzdü. Bu birdi. bu beşdir. Sonra bu ondu. sonra ne var orada? L ellidir. Sonra C var yüzdü. Sonra D var 500'dü. Ve M var mindir. Düzdür mü? Roms say sistemi ilə bağlı ən vacib nüans nədir? Məsən onu deyim. Birinci vacib nüans budur ki, məsələn bura biz bir şey yazıram. Bu neçədir? 4. Düzdürmü? Bu neçədir? 6. İndi baxın. Sondan Əgər birinci kiçik, sonra böyük gələrsə, böyükdən kiçik çıxılır, yazılır. Birinci böyük, sonra kiçik gələrsə nə olur? Toplanılır. Yə da qalır. Və birinci vacib qayda budur. Sonra Yadda saxlayın ki, heç vaxt 3 dənədən artıq eyni simvol yan-yana gələ bilməz. Məsələn, 봐 yazıram. Bu 5-dir, bu 6-dır, bu 7-dir, bu 8-dir. 9 belə yazılır, yoxsa 9-u belə yazmırıq ki. Niyə yazırıq? Çünki 4 dənəsi eyni yan-yana gələ bilməz. 9-u ikinci yazırıq. Biz 10-dan 1 çıxırıq. 9-u yazmaq üçün. Yadda qalar, 3 dənədən çox eyni simvol yan-yana gələ bilməz bu yadda saxlayıram. Bir də belə bir şey yazacağam. Bax bura mən bir dənə 1 yazıram, bir dənə də x yazıram. Bu 9dur da, düzdür? Bir dənə x-in soluna bir dənə də 1 yazıram. Ədədin ya da simvolun sol tərəfində həmin simvoldan kiçik 1-dən çox simvol ola bilməz. Belə bir yazılış yoxdur da, bu ansəddir ki. Var belə bir şey. Yoxdur da bu. X-in solunda x-dan kiçik bir dənə simvol ola bilər. İkinci bir simvol ola bilməz. Aşağ düz, bu yazılış düz deyil. Bu yazılış düz deyil. Yaxşı, indi gəl analiz eləyək. Hə, bir də belə bir şeydir. Məsələn, tutaq ki, bizə onluqda bir e, nə ədəd verir. Məsələn, yazın 1990, tutaq ki, 8 ədədini rom say sisteminə çevirəm. Bunu çevirməyin ən yaxşı yolu nədir? Ədədin mərtəbələrini ayırın. Yazın 1000 + 900 + 90 + 8. İndi 1000 bizdə nədir? M yazıram M. Sonra 900. 900 nətər yazaq biz? 900-ü biz yaza bilərik 1000-dən 100 çıxaraq. Düzdür? Yazıcam bura CM 1000-dən 100 çıxdıq. Sonra 90-ı yazmaq üçün yazaram 100-dən -10 XC. 8-i necə yazarıq? 8-i də yazarıq 5 yanında 3 dənə də 1. 5 yanında 3 dənə də 1. Aydındır? Babı 1998-dir. Başlaşdı düz? Müəllim, bəs 4000-dən böyükdə dolsa? 4000-dən yuxarı olanlar suyun artıq orada bu bizim qəbul proqramından kənara çıxır. Ədədlərin üstündə belə xəttlə göstərilir. Belə simvollar ortaya çıxır. Nə bilim, L vir min deməkdir bunlar. Amma bizim qəbul proqramından kənara çıxır. Bildin nə demək istəyirəm? Onlarca da yazı qaydaları var. Sadəcə biz əsas buları qəbul edirik. TDQ kitabında yazılanlar. Üstündə xəttlə olan simvollar da var o. Vırmin deməkdir. O sən dediyin 4000-dən sonrakıları ifadə etmək üçün. Ay tez yoxdur. Buları bilsək kifayət edir. Kitabda nə yazılıbsa oları bilsək kifayət edir. İndi e, bu niyə mövqejsizdir? Bular niyə mövqelidir? Baxaq. Bura yazıram x, x, x Bu neçəni göstərir? 10^10 + 10^10, düzdür? 30 eləyir də bu. Bir də burda mövqeliliklərdə məsələ tanış gələn onluqdan götürəm, yazıram 7 7 7 7. Ayağında o. Yəni bu onluqdadır. Bunu e, qeyd eləyəndə bunlar nəyi göstərir? Birinci 7 700-ü göstərir, ikinci 7 70-i göstərir, üçüncü 7 də 7-ni göstərir, düzdür? İndi diqqət eləyin. Burda fikir versəsiz. Mövqesiz sistemdə simvolun dəyəri, yəni x-ın qiyməti, baxın x-ın qiyməti onun durduğu yerdən aslı deyil. X harda dayanırsa, diysin, həmişə neçə göstərir? 10. On. Düzdür mə? Ona da deyirlər mövqesiz sayı sistemi. Yəni simvolun dəyəri, qiyməti onun dayandığı yerdən aslı deyilsə Ona biz deyirik mövqeyisiz say sistemidir. Amma əksinə burada baxsaq, simvolun dəyəri onun durduğu yerdən asılıdır. 1-ci 7-i ilə 2-ci, yəni 7-nin 1-ci ya da 2-ci dənməsi fərq eləyir də, çünki burada mərtəbə anlaş var. Simvolun dəyəri əgər dayandığı yerdən asılıdsa, ona da biz deyəcəyik mövqeyli say sistemi. Məsələn, burada belə bir nümunə yazım. Biz yazıram 117 onluqda ə onluqda. Bir də yazıram. Bir dəqiqə bunu burda atağım. Bir də yazıram. 756. Bu 7 ilə bu 7-nin fərqi görünüş olaraq yoxdur, amma qiymət olaraq fərqli qiymətlər verir də. Bu bizə 7-ni verir, bu 700 də var. Fikrimiz ayliə bildim. Simvolun dəyəri onun dayandığı yerdən aslıdsa, yəni yeri dəyişəndə qiyməti də dəyişirsə, deməli bu mövqeyli say sistemidir. Aydın oldu bu hissə? Başladınız? Bəli, mənim başa düşdüm, hayır. İndi e, mövqeyini də bildiyirəm, udu da bildi, gəldiyi, keçdiyi bu tərəfə, mövqelilərə. Başlayırıq birinci nədən? Birinci ikilik say sistemindən başlayırıq. Yazıram ikilik say sistem. İkilik say sistemi kompüterin istifadə etdiyi say sistemidir. İkilik say sisteminin hansı simvolları var? Simvollar. İkilik say sisteminin 2 simvolu var. 0-dır, 1-dir ə say sisteminin əsası deyilən bir anlayış var. Bu say sisteminin əsası ümumiyyətlə say sistemi əsası nə deməkdir? Say sistemini təşkil edən simvolların sayına deyirlər. Say sisteminin əsası say sistemini təşkil edən simvolların sayıdır. Neçədən əsimvol təşkil edir? 2 dənə. Demə bu əsası nə qədərdir? 2-dir. Yaxşı Burda bir simvolun həcmi nə qədərdir? Bir simvolun həcmi o da 1 bitdir. Yadınızda qalsın. Məsələn, yazırıq bura 10101 əyağında 2. Bu həcmi nə qədərdir? Sual isə bu nə qədər yer tutur? Burada 5 simvol var. Bir dənəsi də 1 bitdir. 5 dənəsi eləcək 5 bit. Sonra bu ədəd təkdir yoxsa cütdir? Təbii ki, bu ədəd tək ədəddir. Niyə? Çünki sonu 1-lə qutarıb. Baxın, sonu 1-lə qutarırsə əgər, yazaq belə də, sonu 1-lə 1-lə bitirsə tək, 0-lə bitirsə cüt ədəd hesab olunur. Ümumiyyətlə istənilən sistemdə bu qayda gözlənilir. Yəni cütlərlə qutarılanda cütdür, təklərlə qutarılanda da tək ədəd hesab olur. Yəni bu ədəd tək ədəd hesab olunur. Okay? də de var. Deyirlər ki, aşağıdakı yazılışlardan hansı doğru deyil? Məsələn, yazır belə bir şey: 101, nə bilim 210 ayağında 2. Bu yazılış doğru deyil. Niyə doğru deyil? Çünki ikili say sistemində 2 <laughs> yoxdur. İkili say sistemində 0 və 1 var. Ona görə bu yazılış doğru deyil. Yazılış doğru deyil. İndi biz nəyə baxacağıq? Biz biz ə, onluq say sistemindən İkilik sayı sistemdə necə keçəbilərik ona baxacağıq. Keçidlərə baxacağıq. Azıram bura onluq sistemdən ikiliyə keçid. İkiliyə keç. Bir dənə nümunə yazıram. Məsələn, yazıram bura 37 ədədi verlib. Deyək ki 37 ədədi verilib. 37 ədədi verilib onluqda. Bizdiri bu ədədi çevirə 2-liyə. 2-liyə. Standart bölmə qaydası var. İstənilən, daha doğrusu onluq sayı sistemindən digər mövqeli sistemlərə keçmək üçün ə, bölmə üsulu deyilən bir qayda var. Bölə-bölə gedirik. Baxın. 37-ni bir dəqiqə. 37-ni kursoru atmaşa. Hə. 37-ni bölürəm 2-yə gets eləyir. Burada birbaşa fikirləşməyimiz bir lazımdır. 18-ə düşür. Bura 36 gəlir. 1 qalığ. Qalıq elədi 1. İndi 18-i bölürəm 2-yə. Yəni böldüm, qismət aldım, qalığ aldım. Qalıqlar bizə lazımdır deyə bu işarə eləyirəm. Bu qalığ bizə lazımdır. Sonra qismətə baxıram. Qismət 18-dir. Əgər bu 18 yenə bölünürsə sistemin əsasında davam edirik. 9 18 qalığı elədi bizdə 0. Bu qalığı da işarə eləyirəm. Sonra baxıram qismətə 9dur, proses davam olunur. 9u bölürəm 2yə. Eləyir 4, 4u vurduq 2yə 8, qalığı elədi 1. Bu qalığı da işarə elədim. Sonra 4u böldüm 2yə. Elədi 2, e, burada alındı 4 qalığı 0 burada işarələdim. Dəqiqə. Hə, burada işarələdim. Sonra 2-ni də böldüm 2-yə. Qalıq elə-elə qismət elədi 1. Qalığımız nə elədi? 0. Deməli bu qalığı da işarəliyirik. Və sorucu qismət 1-dir. 1-i də baş bölən biri 2-yə. O sorucu qismətin özünü də işarəliyirik və Sonuncu qismətdən başlayaraq üzü bu tərəfə əvvələ doğru qalıqları başlığı yazmağa. Yəni 37 ədədini çevirdikdə alınan ədəd nə olacaq? Ə, sonuncu qismət tərəfində 1 0 0 1 0 1 ayağında 2. Aydındır? İndi e, ikili say sisteminin sadə olduğundan, yəni yalnız sıfırlardan və birlərdən təşkil olunduğundan da başqa metodlarda mövcuddur. Onlar da istəyə bilər göstərir. Məsələn, bu cür yox, belə də eləyə bilərik. Bax 37-ni yazıram bura. Ə, ortadan bir dənə düz xətt çəkirəm. Deyirəm 37-ni böldüm 2-yə. Neçə elədi? Elədi 18. Tam hissəsini yazırıq. Qalıq neçə elədi? 1. Qalığı da sağa yazıram. Məsələn 18-i bölürəm 2-yə. Eləyir 9, qalıq neçə elədi? 0. 9-u bölürəm 2-yə. 4, qalıq neçə elədi? 1. 4-ü böldüm 2-yə. 2, 2 qalıq neçə elədi? 0. 2-ni böldüyü 2-yə 1 qalıq neçə elədi? 0. Sonuncu qisməti də götürüb beləsinə yazsaq yenə həmin cavabı almış oluruq. Hətta burada belə bir üsül də var. Buna biz tələbələr arasında ərəb metodu adını vermişik. Eee, vərəqin sağ tərəfində bura 37 yazıram. Və sağdan sola doğru 37-ni 2-yə bölə-bölə gəlirəm, tam hissələri yazıram bura. 37-ni 2-yə böldüm, elədi 18. 18-i böldüm 2-yə, elədi 9. 9-u böldüm 2-yə, elədi 4. 4-ü böldüm 2-yə, elədi 2. 2-ni də böldüm 2-yə, elədi 1. Ərəblər kimi sağdan sola yazdıq. İndi nəticəni oxuyanda soldan sağ oxuyacağıq. Baxın, burada Hardakı tək ədəd görürsüzsə altından 1, hardakı cüt ədəd görürsüz altından 0 yazmağınız kifayətdir ki, siz o ədədi ikiliyə çevirmiş olasınız. 0 və 1. Həmin cavabı almış olduq. Oxuyanda soldan sağa oxuyursuz. 100 10 1. Amma, amma burada bir məsələ var. Sual verə bilərsiniz ki, bunların hansı yaxşıdır? Biz hansı ilə eləyək? Məncə Ya əspər yaxşı deyil. Biz indi öyrənəcəyimiz metodu təkmilləşdirib çox istifadə etsək daha yaxşıdır. Nədir o? Qüvvətində qüvvətlər rəsulu deyə bilərik. Söhbət nədən gedir? Gələcəkdə bu 37 yox 370, həmin 3700 falan böyük bir ədəd verəndə belə-belə getmək bir balaca bizim vaxtımızı çox alacaq. Ona görə biz nə edirik? Deməli Verilmiş ədədi, yəni keşitmək istədiyimiz onluq ədədi 2-nin qüvvətlərinin cəmi formasında göstəririk. Amma bir dənə şərt var. O şərt nədən ibarətdir? O şərt nədən ibarətdir ki, bir qüvvətdən bir dəfə istifadə edə bilərlər. Yəni biz 37-ni 16^16 + 4^1 + 1 formasında yaza bilərik, normaldır. Amma o qaydaya görə 2 dəfə eyni qüvvət istifadə oluna bilməz. Bu qaydaları gözləmək üçün ən yaxşı üsul nədir? Tərləşmək lazımdır ki, 37-nin içində 2-nin ən böyük hansı qüvvəti yerləşir? Sizcə 37-nin içində ən böyük hansı qüvvətdir? 32. Gəldik. 32. 37-nin 32-sini yazdıq. Yerdə nəçə qaldı? 5. Yerdə 5 qaldı. İndi o 5-in içində 2-nin ən böyük hansı qüvvəti var? 2, yəni 4 var da, 2-nin ikinci qüvvəti var. Onu yazıram 2^2, 2^2. Yerə qalır bir dənə 1, biri də yazıram 2 üstü 0. Baxın, 32 üstə 4 üstə 1 bir yerdə eləyir 37. İndi bu metod nədir? Deyir ki, bu yazılışda 2-nin hansı qüvvəti varsa yerinə 1, hansı qüvvəti yoxdursa yerinə 0 yazın. Təbii ki, ən birincidən başlayırıq, böyükdən. Və üzü bu yana gedirik. Baxın, 2 üstü 5 bu yazılışda var? Bəli. Ona görə bir dənə 1 yazırıq. Sonra düşən bir aşağıya. 2 üstü 4 bu yazılışda var? Xeyr. Ona görə 0. 2 üstü 3 bu yazılışda var? Xeyr. Yəni də 0. 2 üstü 2 bu yazılışda var? Bəli. 1. 2 üstü 1 bu yazılışda var? Xeyr. 0. 2 üstü 0 bu yazılışda varmı? Bəli. O da var. Çevirdik, aldıq bayaqki cavabı. 100101. Həmin cavabı aldıq. İndi məsələn, gəl buna bir dənə Demə də yazaq. E, Görəsiz ki bu çox effektiv bir üsuldur. Məsələn tutaq ki 520 ədədi verilib bizə. Böyük bir ədəd yazdık. 520 içində 2-nin ən böyük 2^9 512. A 512-sini yazandan sonra yerdə neçə çatışmır? 8 çatışmır ki 520 olsun. Onu da yazıb 2^3. Bu da bizə nə verir? Bu da bizə üç söylə bu sual. 512 / 8 Əvvəlcə bir yerdə elədi 520. İndi düşəv altından yazıram. Birincidən başlayaraq. 2 üstü 9 burada var mı? Bəli. 2 üstü 8 yoxdur. 2 üstü 7 yoxdur. 2 üstü 6 yoxdur. 2 üstü 5 yoxdur. 2 üstü 4 yoxdur. 2 üstü 3 burada var. 1 yazırıq. 2 üstü 2 yoxdur. 2 üstü 1 yoxdur. 2 üstü 0 o da yoxdur. Deməli, 520 ədədi bir cüt formada ikiliyə çevirmiş olduq. Aydındır? İndi təsəvvür edin ki, belə bir situasiya yaradıram. Deyirəm ki, birdən mənə verilmiş ədəd özü birbaşa elə 2-nin qüvvətidirsə nə olacaq? Məsələn, 1024 ədədi verilib, bir ikiliyə çevir. Burda nə baş verəcək? Yazsam 1024 2 üstə hə? 10-dur. Bir dəqiqə, 3 üstə oldu. Başqa e, bir şey deyim də, 1024 2 üstə 10-dur, üstə gəlisə yaza bilmirəm. Onda bayaqki qaydağı tətbiq edəsəm 2 üstə 10 burada var, 1 2^9 yoxdur. 8 7 6 5 4 3 2 1 0. Məlum olur ki, əgər ədəd 2-nin qüvvətidirsə, biz e, nə yazacağıq? 2^10 yazandan sonra bir dənə 1, 10 dənə 0 yaza bilərik. Bax, 10 dənə 0 var burada. <coughs> Burdan belə bir qayda formalaşdıra bilərik ki, əgər bizə verilən ədəd Ə, беhə bir qayda yazıram. Əgər bizə verilən ədəd onluqdadsa, baxın, onluq sistemdədirsə və 2-nin üstü n formasında göstərilə bilirsə, məsələn, burada 2^10 idi da. Bu ədədi ikiliyə necə çevirəcəyik birbaşa? Bir dənə 1 sonra nə yazacağıq? Vəsar, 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 0 0 ayağında 2. Burada nə qədər sıfır olacaq? n sayıda n sayıda. Məsələn bir dənə də nümunə verim. Buna məsələn yazırıq ki 2 üstü onluqda verilmiş təbii ki. Onluqda verilən 2 üstü 21 ədədində 21 ədədinin ikili yazılışında sıfırlarla, birlərlə sayımdan neçə vahid çoxdur. Bunu tapmaq üçün yazacağıq. Yazdıq bir dənə 1 düsturumuza görə. Sonra nə yazacağıq? Flan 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 flan. Yəni 21, 21, 21 dənə 0. 21 dənə 0. 21 dənə yazırıq. 21 dənə. İndi De, mən dedim ki, ikili yazılışında sıfırların sayı, birlərin sayından neçə vahid çoxdur? Bunu tapmaq üçün eləyəcəyik. 21-dən 21-də sıfır var da, 1 dənə də 1 var. 21-dən də 1 çıxarsam deyəsəm təxmin cavabı 20-dir. Aydın oldu? Bu olur bizim ikiliyə çevirmə üsullarımız. Onluqdan ikiliyə keçmə qaydalarımız. İndi ikilidən onluğa keçəcəyik tərsində. İkilikdən onluğa keçmək üçün, geri qaytarmaq üçün ikilikdən onluğa. Əgər axırıncı qaydanı başa düşdüysə, əslində rahat olacaq. Məsələn yazıram 10101 ədədi verilib ikilikdə. Biz deyirik bunu çevirək onluğa. Bunu onluğa çevirmək üçün əslində aydın məsələ ki, hansı qüvvət varsa 1 yazıblar, hansı yoxdursa 0 yazıblar, amma yenə də Yazaq görək bu necə çevrilir. Baxın qayda belədir. Yazıram bu ədədi 1 0 1 0 1. Ayağında 2 bərabərdir. İndi baxın e, nə baş verir. 1-ci 1, bir, bax 1-ci dayanan 1. Ə e, bir dəqiqə 1-ci birə keçməmişdən qalaq belə indi sonra. İndi baxın bayaqlarım başlayanda burada hansı qüvvət varsa bir ansı yoxsa 0 yazanda böyükdən yəni soldan sağa gəlirdik. İndi burada geriyə qaytaracağımıza görə arxadan başlırıq e, sıralamağa 0 1 2 3 və 4. Sonra nə yazıq? yazırıq? Yazırıq bir. 1. 1-inci birdir bu. Vuraq 2 üstdü 4. İndi bu 1 burdan gəldi. 2 e, burdan gəldi ə 4 də burdan gəldi. Onu da qeyd eləyim. Hə, sonra nə olacaq? üstəgəl uyğun olaraq davam eləyir də 0 vuraq 2 üstdü 3. üstəgəl 1 vuraq 2 üstdü 2. üstəgəl 0 vuraq 2 üstdü 1 üstəgəl 1 vuraq 2 üstdü 0. Bunu da hesablayanda sıfırları atsaq Yerdə nə qalır? Yerdə 16 4 1. 21 e, eləmiş olur. Yəni bu ədəd 21 imiş. Məsələn bir dənə nümunə yazaq. Yazıram ki, e, məsələn 1 0, tutaq ki 1 1. Və ədədi istilik çevirək onluğa. E, Yazıram 0 1 2 3 nə oldur? 1 * 2^3 + 0 * 2^2 + 1 vuraq 2 üstü 1 + 1 vuraq 2 üstü 0 0-a vurduqda 0 eləyir. Bunu atdıq. 8 2 10, bir dənə də 1, 11. Vədət ədəd, 11 ədədi imiş. Aydındır? İndi eee bir misal yazacağam. Görək necə edəyəsiz. Onluq say sistemində verilmiş. E, 4 üstü e, 7 üstte gel. 2 üstü 10 üstte gel. 16 e, zemini ikilik say sistemine CV e, çevir, CV'nin e, e, Yaxşı. Fasiləmiz bitdi. İndi baxaq bu suala. Sonra. Mən bizə elədik. Bunu. Nədirsə 4 üstdə 7-ni də 2-nin qüvvətinə gətirməliyik. Nətər eləyəcəyik? 4 bizdə 2-üstü 2-dir. 2 üstdə 2-nin üstündə 7 bizə nə şey eləyəcək? Eləyəcək 2 üstdə 14. Yəni 2 üstdə 14-nə 4 üstdə 7 eyni şeydir. Belə bir şey yazım, burdan yazım. Yəni 4-ü yazacam 2 üstdə 2 10 üstündə 7. Biz də eləyəcəyik necə? 2 üstü 14. Həmin o 2 üstü 14-ü yazdım bura. Sonra üstə gəl 2 üstü 10, zətn 2 üstü 10-dur. Üstə gəl 16-nı da yazacağam 2 üstü 4 kimi. Cəmi yazdık bu qaydada. İndi bura qaydıram. Burada belə bir qaydamız vardı. Bizdə cəm veriləndə ikinci qüvvətində hansı qüvvət varsa bir ansı yoxdursa 0 yazırdıq. Gəyirəm bura. Burada birinci elə 14-dən başlayır da. Yazıram bura. 2 üsdə 14 burada var. 1. 13 yoxdur, 12 yoxdur, 11 yoxdur. 10-cu qüvvət var. Yazıram 1. 9 yoxdur, 8 yoxdur, 7 yoxdur, 6 yoxdur, 5 yoxdur. 4-cü qüvvət var. 3-cü qüvvət yoxdur, 2-ci qüvvət yoxdur, 1-ci qüvvət yoxdur, bir də 0-cı qüvvət yoxdur. Bu qayda da ikiliyə çevirmiş ə, ola bilərik. Aha, bu da oldu bu sualın. Həll. İndi keçək 16-lıq say sisteminə. Yazıram bura. Mən bir dənə sual verim də, üzr istəyirəm sözü kəsirəm. Yuxarıda 21-in 1 dedizi, o hansı sualın cavabı oldu? E, ha, hə, burda 21 ədədinin ikili say sistemindəki yazılışında sıfırların sayı birlərin sayından nə qədər çoxdur? Aha, oldu. Təşəkkür. Hə. 16-lıq say sistemi. 16-lıq say sistemində hass simvollar var yazaq. 0 var. Yazaq bu simvolları. Deməli 0 var, 1 var, 2 var, 3 var, 4 var, 5 var, 6 var, 7 var, 8 var, 9 var. Sonra gəlir A, B, C, D, E, F. 16-lıq say sisteminin simvollarıdır. Bu say sisteminin əsası nin əsası. Deməli 16 dənə simvolu var deyə ee 16 hesab olunur. Burada bir simvolun həcmi 4 bitə bərabərdir. Bu say sistemində bir simvolun həcmi 4 bitə bərabərdir. İndi məsələn yazaq 2 E 5 ədədi verilib 16-lıqda. Bu həcmi nə qədərdir? Deyəsən ki, bir dənə burdadır, bir dənə burdadır, bir dənə də burdadır. 3 dənə simvol var. Ələcə nə qədər? 12 bit. Demiş olacaq. İndi e, dərad 12 bit ki. Okay. İndi biz nəyə baxacağıq? Baxacağıq ki, onluqda verilmiş ədədi hansı qaydayla 16-lıq sistemə çevirə bilərik. Onluqda verilmiş ədədi hansı qaydayla çevirə bilərik? Bilmirəm. E, bilmirəm çimd. E, bir dəqiqə uşaqlar. A. İndi deməli tərc iki dənə nümunə verəcəm. İki dənə nümunə verəcəm. Birində yazıram ki, tutaq ki 18 ədədi bizə təqdim olub. 18 ədədi çevirmək lazımdır 16-lığa. Birində də yazıram ki, 300 ədədi bizə verilib. 300 ədədi bizə verilib. Ə e, bu 300 ədədini 16-lığa çevirmək lazımdır. Qayda həmin bayaqki birinci qaydamız ki vardı, bölmə üsulu, necə onluqdan digər sistemlərə bölə-bölə gedə bilərik. E, deməli 18-i bölürəm 16-ya. 18-i bölürəm 16-yə. Neçə dəfə düşür? 1 dəfə düşür. 1 də vurulur 16-ya, çıxılır 16, burada qalır, qalıq 2. Qalçı burada yazacağıq. Bunu beləsinə yazacağıq. Bu tərəfdə də 300-ü bölürük 16-ya. 16-ya. Burda düşür 18 dəfə. E, bu eləyir 288. 288. Qalıq eləyir 12. 18-i də bölürük 16-ya. Eləyir 1 dəfə. 1-i də vurduq bura 16. Elədi qalıq e, 2. İndi bunu da bu qaydada bu istiqamətdə yazacağıq. İndi söhbət nədir? Biz 1 e, yazmaq üçün simvolumuz var, 2 yazmaq üçün də simvol. Məsələn, bu sol tərəfdəki nə varsa, 1 yazmaq üçün, 2 yazmaq üçün bir də var, 2 də var. Rahat formada yazırıq. Va yazıram. Bunun cavabı elədir. 1 e, 2. Ayağının 16. Bunun cavabı 1 2. Yəni burda 1-i yazmaq var, 2-ni yazmaq var. Burda 12 alındı. 12 bizim onluq say sistemində bir ədəddir. <laughs> Amma 16-lıq say sistemində 12 bir rəqəmdir. Ümumiyyətlə 16-lıq say sistemində 9-dan sonraki gələndər biz işarələyə bilərik A, B, C, D, E. F, bunlar bir rəqəmdir. Sadəcə bizim say sistemimizdə olan ədədlər orada rəqəm forma rəqəm olaraq işarələniblər. Deməli biz Burda qeyd eləməliyik ki bu A 10 ədədinin 16-lıq say sistemindəki qarşılığıdır. Bu 11 ədədinin 16-lıq say sistemindəki qarşılığıdır. Bu 12-nin qarşılığıdır. Bu 13-ün qarşılığıdır. Bu 14-ün qarşılığıdır və nəhayət bir dənə də F var. Bu da 15-in qarşılığıdır. Sadəcə qarşılığıdır. İndi baxın. Biz burda 12 almışıq. 12-nin də 16-lıq say sistemində qarşılığı nədir? C. Demə burda biz nə yazacağıq? Burda biz qeyd eləyəcəyik, belə 1 2 1 2, bir də 12-yə görə nə yazacağıq? C yazacağıq. Yəni qismətdə və ya qalığıqda 0, 9 daxil olmaqla alınanda olduğu kimi yazırsınız. Amma elə ki 10, 11, 12, 13, 14 və 15 qiymətini aldıq, elə o halda biz artıq A, B, C-dən yeyfdən birini yazırıq. Məsələn, bir dənə də yazım. Ə e, burda məsələ yazaq ki, tutaq ki, e, nə yazaq? Məsələn, deyəsə yazaram, məsələn, 30 30 ədədli tutaq ki, biz çevirmək istəyirik 16-lığa. 30-u 16-lığa çevirmək üçün 30-u bölürəm 16-ya. Burda düşür 1 dəfə, burada bura yazanda eləyir 14. İndi burada biz bunun cavabını yazanda yazacağıq beləsinə. Yazacağıq 1 14-ün əvəzinə də nə yazacağıq? Yazacağıq E. 1 E ədəd. Belə. Eee, bu oldu belə. Hə, yadınızda saxlayın o. Bir də indi tərsini əməliyyata baxaq. Tərsini əməliyyatda nə yazacağıq? Yazacağıq 16-lıq sistemdən keçirik onluq sistəmə onlu sistem. Bu da onluğa keçid qaydası standart olduğu üçün rahat formada icra eləyəcəm. Məsələn, 1 0 F ədədi verilib 16-lıqda. Biz istəyirik bu çevirək onluğa. Necə çevirəcəyik? Baxın, 1 bayaqki qaydamız var da. Necə ki üstün nömrəli idi. Burda da həmin qaydadır. F-ni üstə yazırıq 0. 0 də 1, o da isə 2. Nömrələdik. Hazırq belə. 1 vuraq eyni qayda olduğuna görə də rahat yaza bilərsiz. 1 vuraq 16 üstü 2 üstə gələk. 0 vuraq 16 üstü 1 üstə gələk. üstə gələk. F vuraq 16 üstü 0. F vuraq 16 üstü 0. Burda nə alınır? 1 vuraq 16-nın kvadratı 256. 256. Üstəgə 0-ı vurduqda eləyir 0. Üstəgə artıq onluğa keçdiyimizə görə F-in yerinə 15 yazıram. 15-i vururam 16 0-a 16 0-da 1-dir də eləyir 15. Bunu da cəmləyəndə bizə nəçə verir? 271 cavabını vermiş olar. Yəni onluğa keçid qaydası standartdır. Bu belə. Burda bir də nəzərimdən qaçdı idi qeyd kimi yazacağam. Onluqdan 16-lığa keçidlə bağlı. Eee baxın, əgər bir, birinci, düsturu yazım, sonra, e, birinci düsturu yazım, sonra nümunə yazacağam. Birinci düsturu yazdım, sonra nümunə yazacağam. Eee aiddir nəyə? Onluqdan 16-lığa keçidlə bağlı bir qeyddir. Eee deməli, əgər ədəd onluqdadsa və ə 16 üstdə n formasında yazılıbsa bu ədəd 16-ğa necə çevrilir? Bir dənə 1 ə n-də nə sıfır. Bağıq ki düsturdan aid idi. n-də nə sıfır. Buraya yazdıq 16. Bax burada, bax bu hissədə. n sayda yazıram. n sayda sıfır var. n sayda. Məsələn Tutaq ki 16 üstdü 5 ədədi. 16 üstdü 5 ədədini 16-lığa necə çevirəcəyik? Bir dənə 1. Necə yazacağıq? 5 dərəcə 0. Razısınız? 5 dərəcə 0. Çevrəndə oldu 16-lıqdı. İndi hər dəfə bu belə olmayacaq. Məsələn, belə verə bilər sizə çaşdırıcılıq üçün. E, tutaq ki bizə deyək ki 2 üstdü məsələn 2 üstdü 32 ədədini 232 ədədini çevirin onluqdadır. Çevirin 16-lığa. Bunu necə eləyərəm? Bax, 16-nın üstünə gətirsəm rahat yazacağam da. 232-ni bura yazaram. Yazaram 2 üstü 4 üstündə 8. Dəqiqə. 2 üstü 4 üstündə 8. Onsuz da bu 232 deməkdir də. O da bərabərdir nəyə? 16 üstü 8-ə. İndi gətirdim bu formaya. Bundan sonra nə olacaq? Bir də nə 1 Ə, 8 dənə 0. 1, 1, Məlum, bir də bir. Müəllim bunu bir də yenidən izah edə bilərsən mənə xop olsa. Bax 232 ədədi indi 16-lığa çevir. Düzdür? Mənim də əlimdə bir dənə düstur var da 16 üstə n isə bir dənə 1 n dənə 0 yaza bilərəm. Düzdür? O 232 yazıram belə. 2 üstü 4 qüvvətində 8 fərqi var ki, 10-a vuranda 232 eləmir. Eləyir də, düzdür? yalnız. Hə, üstü 4-ün üçün yerində də 16 elədi. Gətirdim 16-nın qüvvətinə də, bir də. Bunda bu eyni şeydir, dostum. 16-nın qüvvətinə gətirdim, sonra yazdım. İndi bir dərdə belə bir düstur yazacağam. İkili say sistemində kimi elədim. Bəli, analogiya da elədir. Prosta 16-nın qüvvətinə gətirəmirəm. İndi bir dərdə bir şey yazsam, bu 16-lıqda baş verir və düsturumuz belədir. Deməli, ə, əgər bizim ə, ifadə P vuraq. P vuraq. 16 üstü N formasındadsa, söhbət onluqdan gedir də, yəni onluq sayı sistemindən. Onda nə baş verir? Onda birinci bir dənə P yazırıq. Qalanları 0 olur. İndi izah eləyəcəm. İndi izah eləyəsəm. Burda diqqətinizdə olmalıdır ki, P 16-dan kiçiy ədəddir. Yaddınızda qalsın. P 16-dan kiçiy ədəddir. 16 Baxın, mən monə təkrarlayacam. Bu 232 deyildi. Bunu yazacağam belə. 234 ədəd. 234 ədədini deyir 2 onluqdadır, çevir 16-lığa deyir. Bunu mən necə yazacağam? Bərabərdir. İndi bax. Yazıram, yəni 2-ni 16-nın qüvvətinə gətirməyə çalışıram. Yazıram 2 üstü 4 qüvvətində İndi burada neçə yazanda 34 eləyir. Tam ədəd kimi heç nə yoxdur. Yenə yazıram bura 8. Neçə eləyir bu? 232 eləyir, düzdür? İndi neçə çatışmır ki, mən bunu 34-ə tamamlayım. 4 çatışmır da. Elə bir 2 üstü 2 çatışmır. Bu da bu qaydada yaza bilərəm yoxsa yox? Yaza bilərəm də. 2 üstü 32 bu eləyir. Buranda 2-nin kvadratı eləyir 234. Bu da nəyə bərabərdir? 4 vuraq e, 4 vuraq ee 16 üstü 8 eləyir. Düzdür? 4 vuraq 16 üstü 8. Baştə düsturda olan formaya gətirdim. İndi bunda nə olacaq? Bir dənə başa 4 düşür. 8 əlində 0. Qalanda 0. 7 də yox, 8 də. Yox, 8 idi. 8 də 0. 8 elində. Burda nəzərə alın ki, düsturdakı p 16-dan kiçik tam ədəddir. Hə, belə. Budalası dedim. Bəli. Olayı bir sual verin. Buyurun. P-ni niyə qarşıya çıxardıq ki? Elə 16-nın üstünü qüvvətə gətirib yazardıqda? Nəticə 230. Ya. 34-ü nə yazım mən? 16 üstü nə yazım? Ha, başa düşdüm. 2 üstü 32 yaza bilərlər. 4-ü 8-ə vuran da 2 üstü 2 üstü 4-ün üstünə 9 yazanda 36 eləyir ax, 34-ü də keçir. Mən P-ni bacarıqda kiçik rəqəm çıxartmalıyıq ha hə, onda. Ha hə, da tam birinci elə belə bax da. 4-ə bu neçə o 2 üstü 4 yazdım 16 üstü. İndi nə yaza bilərəm ki 34-ə 10 üstü alınmdır. Yəni 8 yaza bilərəm də ha 32 eləsin. Bacardığca hə. bəli kiçiyəm bəs. Budur mənim. Hə. Okay. Budu oldu 16-lıqla bağlı. Bir də 16-lıqla bağlı bunu deyim ki. Məsələn, əgər bizə versə ki, məsələn 1 FC ə, ədədi Və də təkdir yoxsa cüt son rəqəminə baxırıq. C-yə bizdə necə ədəddir? Yəni rəqəm cütdür. Və so deyəsən bu ədəd cütdür. Və yaxud da məsələn, yazsa bura FE FE7 bu ədəd necə ədəddir? Bu ədəd tək ədəddir. Çünki ha, tək ilə qutarır. Hə, tək. Tək ilə qutarsa təkdir, cütlə qutarsa cütdür. Onluğa çevirməyə ehtiyac yoxdur. BD Bir də deyə bilər ki, aşağıdakı yazılışlardan hansı doğru deyil? Məsələn, birin yazım 1 bir, e, F H 7 yazır, məsələn. Hə, o, səxə H yoxdur, bildiniz? 16-da H yoxdur. Ona görə bu yazılış nədir? Yanlışdır. Okay? Amma məsələn, belə yazsa bəs 1 6 1 6. Ayağında 16. Bu yazılış doğrudur, okaydir. Va plus qoyuram. Niyə? Çünki 16-lıqda Bir də var, 6 da var, 1 də var, 6 da var. Çox da doğrudur da. Bildiniz? Doğrudur bu. Yəni onlar 16 yox, 1 və 6-lardır. Aydındır? Belə. İndi gələk burada harda qalmışdı sonra? İndi gəlin belə ikilik sistemdə, ikili say sistemində 16-lığa keçidi araşdırırıq. İkili say sistemində 16-lığa keçməyə çalışdı. Yazıram bura 10101001 1001. 1001. İkiliyə verlib bizə deyirlər ki, bunu çevirin 16-lığa. Tutaq ki. Belə bir şey deyim. Eee, gə bu birdən təzə atım bura. Rahat olsun bizə. Belə qoydum. Aha. İndi belə bir şey deyim. Biz bayaq dedik ki, ikili say sistemində bir simvol bir simvol bir bit yer tutur. 16-lıq say sistemində bir simvol 4 bit yer tutur. Onda belə çıxır ki, ikilidə biz ikilidə 4 dənə simvol götürəndə 16-lıqda bir simvol eləyir də. Razısınız da yəqin ki, bunda. İndi 4-dür götürəcəyi ki, uyğunlaşsın. İndi hansı tərəfdən 4-dür götürəcək? Hər zaman sağ tərəfdən niyə sağ tərəfdən? Çünki ola bilər ki, indi mən burada 8 dənə yazmışam, bir dənə indi başqa nömrə yazsam, orada tezə baxar. Ola bilər ki, bu 4-ə böl, tab böləndən olmasın. Onda biz onun qarşısına 0 yaza bilərik deyə. Çünki bir ədədin qarşısına 0 yaza bilərik. Heç bir sıxıntı yoxdur. Çünki ədədin qarşısına yazılan 0 onun dəyərini dəyişdirmir. İndi baxaq. Hə, indi biz bunu çərmək istəyirik 16-lığa. Necə edəcəyik? Dədiyim kimi gəli sağ tərəfdən 4-4 ayırırıq. 1 2 3 4 A buradan parçaladıq. İndi xoşbəxtlikdən elə bir şey yazmışam ki, mən e, 8 4-ə tap bölürdə. Deməli, birinci addım sağ tərəfdən 4-4 bölmək idi. İkinci addım nədir? Hər bir 4-dürün üzərinə 8 4 2 1 yazmaqdır. 8 4 2 1. 8 4 2 1. İndi zəhiliyəcəm bu 8421 nədir? Bu bir də təzə açıb, aha. İndi baxın. Bax bu sağdakı bir dənə 4-lük götürürəm. Burda sağda 4-lük nədir? 1 0 0 1. Bu bir ikili ədəddir. Bunu onluğa gətirirəm. Yəni təsərrü edin. Və 0 1 2 3 = 1 vuraq 2^3 + 0 vuraq 2^2 üstə gəl 0 vuraq 2 üstü 1 1 vuraq 2 üstü 0 Yəqin ki belədir də bu, düzdür? İndi bu da bərabərdir 0-ları e, burada atandan sonra 9 aldı. İndi diqqətlə fikir verin. Biz birinci biri nə vurmuşuq bax? 2 üstü 3-ə. Yəni 8-ə. Sonra ikinci simvol nə vurmuşuq? 4-ə. Üçüncü nəyə vurmuşuq? 2 üstü 1-ə 2-yə. Sonuncu nəyə vurmuşuq? 1-ə. Bax, 8421 həmin 8421. İndi baxın. Siz burada mənim aldığım 9-u əldə eləməlisiniz. Amma gedib kənarda mənim kimi belə hesablamalı deyilsiniz. Mən izah eləmək üçün kənara çıxdım. Biz həmin 9-u qırağa belə çıxıb vaxtımız getməsin deyə 8421-i yerləşdiririk bunların üzərinə, sanki prosesi sürətləndiririkdə. Və burada diqqət eləsəz sıfırları atmışıq da, düzdür? Bax burada da biz sıfırları atırıq. Bax bu 9-u da ordan əldə edəcəyik. Bax bunu bağlayaq. 842-dir bildik halda hardan gəlir. İndi bax. Biz burada sıfırları atırıq. Eynən ordakı. Bax sıfırları atdıq, tutladıq. Yerdə nə qaldı? 1-in üstündə 8. Bu 1 1 üstündə də 1 qaldı. Cəmi neçə eləyir? 9 eləyir. Bax həmin 9-du əldə eləmişik. Həmin 9. -udur. Yəni bu 9-u qırağa çıxmadan burada dərhal ala bilirik. İndi baxın. İndi burada bir dənə sual yaranır. Bir dənə sual. Siz deyə bilərsiniz ki, müəllim biz ikilikdən 16-lığa gediriksə, bizim başımıza aladıb burada ikilikdən niyə onluğa gətirirsiniz? Burada söhbət nədir? Əgər bu 4-lükdən oluğa gətirəndə 0-dan 9-a kimi sivol alanda olduğu kimi yazacağıq. Çünki 16-lığın 0-dan 9-a olan hissəsi ilə e, 10-luğun 0-dan 9-a olan hissəsi bir-birinə bərabərdir. Amma elə ki 10, 11, 12, 13, 14, 15 alındı. Onda biz onların 16-lıq qarşılıqlarını qeyd edəcəyik. Bax, burada 9 alındı, 9 problem deyil. İndi burada 0-lara atanda 0-lara atanda nə aldır? 1 üstündə 8, 1 üstündə 2. Nəçə elədir? 10. 16-lığa keçirik. 16-lıqda 10-u biz nə ilə işarə eləmişdik? A ilə. Belədir, a. Deməli bu ədəd nə ədədi imiş? Bədad A9 ədədi imiş. Aydındır? Başa düşdünüz? Gidi bir dənə də bunu yazacağam. Eee, gəlin bir dənə də bunu yazaq. Yazıram bura ki, eee 101 10101 1101. Məsələn, aha. Bu ədəd verilib ikilikdə. Bunu istəyirəm 16-lıqğa çevirək. Bunu 16-lıqğa çevirmək üçün biz nə dedik? Gətirib aşağıya. Biz nə təklif elədik? Sağ tərəfdən 4-4 parçalavaq, düzdür? İndi bax Mən sağdan 4 4 belə ayırıram. Bax bir dənə 4lük bu. Bir 4lük bu. Bir dənə daha də ayırıram. Bir 4lük də bu. Bir dənə də ayırıram. Bir 4lük də bu. Bax bu tək qaldı. Nə edəməliyik? Buna yoldaşlar, bayaq dediyim kimi nə edirik? Qarşısına 0 əlavə edirik. Bax 0 0 0. Oldu bu da 4 dənə. Qarşısına 0 əlavə edirik. Bax qarşısına 0. Bax belə idi. Təvab edirik 4-ü. 4 dəərə yani. -də 0. Sonrakı addımımız nə idi? Sonraçı adlım hər bir bu ayırdığımız dördliyə nə edirdik? 8421 yazırdıq. Onu da yazaq. 8421 84 Bir dəqiqə. 8421 8421 8421 8421 yazdık. Sonra nə edirdik? Sonra başırdıq 0-a bir-bir tollağa. Tulladıq, getdi, getdi, getdi. Birin üstündə nə qaldı? 1. Sonra 0-a atdım, bu da atdım. 1-ə 4 qaldı, 2 qaldı, belə də 6. Sonra burada 0-a atdım, burada 0-a atdım. 8 ilə 2 qaldı, 10 eləyir, belə də A. Sonra burada 0-a atdım. E, 8 4 bir də 1 qaldı. 12, bir də 1 13. 13 birdə A 10-dur, B 11-dir, C 12-dir, D-də 13-dür. Deməli bu ədəd hansı ədədi imiş? 16-lıqda. Və ədəd 16-lıqda 1 6 A D ədədi imiş. Aydın oldu? Bu 16-lıqda 16A dəyədi də imiş. İndi, indi. Bu prosesin tərsinə baxaq. Yəni, tutaq ki, bizə 16-lıqda bir ifadə verilib, biz bunu çevirməliyik ikiliyə. 16-lıqda bir ifadə eləcə, məsələn, yazıram bura 9 E 3 7 belə bir ədəd verilib. Biz bunu istəyirik çevirək 2-liyə. İndi əgər sizə bu aydıldısa, çox rahat başa düşməli olursunuz ki, bu 9 hansısa sıfırları atıblar, birlərin üstüncəmləyiblər 9 alıb ki, bura yazıblar da və ya hətta 14 alıb ki, bura gətirib. Yəni biz həmin vəziyyətə qaytarmalıyıq. Bunu da birinci dəfə üçün sizə belə cədvəl formasında yazacağam amma növbəti dəfələrdə biz o cədvəli tətbiq edə biləcəyik şifahi eləbəliyik. Çünki cədvələ vaxtımız çox gedir. Buyuram 9 y demək 9 y sonra 3 7. Biz bilirik ki, bu dələrdən törüyüb 8421-dən törəyib. Bura da yazıram 8 4 2 1. Burda bir cədvəl çəkirəm. Hava yandıraram. Yəni hər dəfə biz bu cədvəli çəkməyəcəyik. Biz bunu şifahi eləməliyik. Sadəcə başa düşəsiz deyə ilk dəfə üçün bu qaydada yazırıq. 1 0 0 1. Sabir rol yazacağıq. Hə. İndi baxın görün nə deyirəm. Deyirəm ki, bu 9-u əldə eləmək üçün 8 4 2 1-dən bizə hansılar lazımdır? Cəmləmək üçün. 8-lə 1 lazımdır, düzdür? 4 2 lazım deyil ki. Onda 8-in altından 1 yazıram. Bunu da altından 1 yazıram. Yəni mənə nə lazımdır? Altından 1 yazıram. Lazım olmayan şeyləri sıfırlayıram. Bax, 8 lazımdı, 1 yazdım. Bir də 1 lazımdı, 1 yazdım. Sonra y bizdə 14 -dür. 14-ü əldə etmək üçün bizə lazımdır 8 + 4 + 2. 8 4 2 lazımdır ki, cəmləyəndə 14 eləsin. 1 lazım deyil. Ona görə nə yazıram? 1 1 1 0. Sonra 3. 3-ü əldə etmək üçün bizə 2 lazımdır, bir də 1 lazımdır. 8-lə 4 lazım deyil. Bura 0 yazdım, bura da 0 yazdım. 1 bura da 1 yazdım. Sonra 7. 7-dən eləveləcə bizə 4 lazımdı, 2 lazımdı, 1 lazımdı. 8 lazım deyil. 4 lazımdı, 2 lazımdı, bir də 1 lazımdı. Bəs sala bu yazdıq, indi bundan sonra bunları ard-arda yazırıq. Birinci 9 gəlir. Yəni 1001. Sonra Y gəlir. 1110. Sonra gəlir 3. 0011. Sonra 7 gəlir. 0111. Ayağında 2. Biz bu ədədi çevirmiş olduq 2 ilə. İndi qısa necə yazardıq? Cədvəlsiz təbii ki 8 4 2 1 ardıcıllığını beynimizdə tutmaqla biz bunu qısa yaza bilərik. Məsələn, bir dənə nümunə yazım. Tutaq ki e, F ol barsın. Məsələn, yazaq bura. 9 e, ya da 8 e, A 6 3 belə bir ədəd verilib 16-lıqda. Biz istəyirik bunu çevirək ikiliyə. Gəlin kömək edib belə fikirləşək. Baxın. Bunlar 8 4 2 1-dən törəyir. İndi 8-i əldə etmək üçün bizə nə lazımdır? 8 4 2 1 içindən. Ancaq 8-in özü lazımdır da. Başqa bir şey lazımdır mə? Hətta sizin tutaq ki, testdə ya çaşmıyasız deyə gözünüzü qabağa 8 4 2 1 yaz. Yaxşı, olsun belə. 8 4 2 -1. Bu 8-i əldə eləmək üçün bizə nə lazımdı? Ancaq 8-i də özü lazımdı. Bu belə lazım deyil ki. Onda mən 8-ə görə elə bir 8-in altına 1 yazdım. O birləri yazmadım. Düzdür? İndi A. A bizdə oldu. Onu əldə eləmək üçün mənə 8 lazımdı, 1 də 2 lazımdı. 8 ilə 2 cəmi 10 eləyir. 4-lə 1 mənə lazım deyil. Ona görə birdən nə olur? 1 8-ə görə. 4 lazım deyil çi lazımdır. 1 obüstə lazım deyil. 8-lə 2-ni, hətta bunu biraz ayır alıb, 8-lə və 2-yə yazdığı 1 obiləni yazmadı. Sonra 6. 6-nı əldə etmək üçün bizə 4 lazımdı, bir də 2 lazımdı. 8-lə 1 lazım deyil. Onda nə olur? Bura 0, 8-i. 4-nə 2-yə 1-1, obüstdə də 0. 3. 3-ü əldə etmək üçün bizə 2 lazımdı, bir də 1 lazımdı. Onda nə olur? 0 0 1 1. Ayağında 2. Belə, bu qaydada yəni rahat formada çevirmiş olduq 2-liyə. Burada bir nədə nüansı izah edim sizə. Tutaq ki, e, gəl bunu altıda yazım. Burada rahat olsun bizə. Tutaq ki, bizə belə ədəd verib, yazıb 3 e, F C dəli. Bunu istədiyik 2-liyə çevirək. 3-ü Üçü çevirmək üçün 3 üç bizdə nə idi? 2 ilə birdir, Yazıram, 0, 0, 1 idi də, hə, 3. Yazıram 0011 30. Əf 8 4 2 1 hamsının cəmi F-dir. 15 eləyir. 4 dənə 1 yazıram. C də bizdə 8-lə 4-ün cəmidir. 2-nə 1 lazım deyil. Ona görə 1 1 0 0 yazıram. İndi söhbət nədən gedir? Testdə 99.99% hallarda qarşıdakı sıfırları vermiyəcək. Ona görə bunu ata bilərik. Testin cavabı bu qaydada təqdim olunur əvə 99 199 faiz aldı. Yəni belədir. Sıfırları atırlar. Gördüz elə cavab yoxdur. O da belə sıfırı cavabları da baxa bilərsiz. Yəni qarşıdakı sıfırın bir məlası yoxdur. Qarşıda dayanan sıfırın bir ələbi yoxdur. Belə yəni, önə elə bir önəm kəsb eləmir. Bu da oldu bizdə. 16-lıqdan ikiliyə keçməklə bağlı nüanslar. İndi indi nə izah edəcəm sizə? Çox qısa qalıb. İndi baxın. Ən kiçiyə böyükləri filan tapmaqla bağlı yazıram bura belə. Baxın. Yazıram bura. Onluq say sistemində ən böyük iki rəqəmli ədəd. Siz hansı ədəddir? Həm 99. Ay, soruş. 99. Hardan tapdın 99-u? Dedim ki, beynin saniyənin yolda birində, bax beynin saniyənin də dedi ki, bəli. Və... 16-lıq say sistemin, onluq say sistemində ən böyük simvol 9-dur. Məndən ən böyük rəqəmli istəyirlərsə, mən yan-yana 2 dənə 9 qoyum, olsun ən böyük rəqəmli. İndi sualımı düzəldirəm. Yazıram bura. İkilik say sistemində ən böyük rəqəmli ədəd. İkili say sistemində ən böyük rəqəmli 2, say sistemində ən böyük ən böyük olan simvol 1-dir. Ona görə 2 dədə 1-i yan-yana qoyacaq olacaq ikili say sisteminin ən böyük rəqəmlisi. Və yaxud da sualı verəcək 16-lıq say sistemi üçün. FF 16-lıq say sistemində ən böyük simvol F-dir. 2 rəqəmli dediyinə görə olacaq FF. Ən böyük 2 rəqəmli dedikdə de, onlar FF. 3 rəqəmli desək də de, onlarda FFF, 3 dənə F. -f, -f Yaxşı, belə bir sual verim. Böyləri tapa bilərsiz. Məsələn belə bir sual verim. Onluq say sistemində rəqəmləri müxtəlif ən böyük 3 rəqəmli ədəd 1987. 987 987. Bəli, bir-bir azaldı-azaldı gəlsən ki, çünki biz demişik ki, təkrarlıb deyil olsun da, rəqəmləri müxtəlif. Yəni bu sualı Yəni <laughs> bu sualı bizə 16lıq üçün təqdim eləsə 16lıq faizinin rəqəmləri də ən böyük rəqəm nə olacaq? E. <laughs> 7 F İndi analogiya quraqda ən böyüyü ondan bir əski, ondan bir əski. Yaxşı. E Gəldə biraz da kiçiyə baxaq. Yazıram bura. Onluq say. Am orda ikili soruşmaz da, hə? 3 rəqəmli rəqəmlər müxtəlif 3 dənə fərqli rəqəm yoxdur ax ikilidə, onu yaza bilmərsən. Onluq say sistemində ən böyük ən böyük yox ən kiçik 2 e, rəqəmli ədədi. 10. Ha, sıfır. Onunla çarpa ilə. Bəli. Ha, yenə. Yəni. Daha 10, 0, 10. İndi burada elə bir analogiya quracağam ki, siz heç vaxt səhv yazmayasınız bu sualları. Baxın, həmin sualı ikilikdə versələr yenə 10'dur. Çaq ayağında 2-dir. Əgər onaltılıqda versələr 16-lıqda versələr yerə 10 ayağında 16-dır. Yəni ol, e, belə deyək də ən kiçiklər hamsında eylidir. Məsələn, məsələn ən kiçiyi tapmaq nədir də? Bir dənə 1 yazsan, qalanında nə qədər lazımsa sıfır. Məsələn, ən kiçiyi beş rəqəmli. Bir dənə 1, neçəsə çatmış? 4 dənə 0. Bildiniz? Ən kiçisi beş rəqəmlidir. Bir dənə 1, qalanı sıfır. Yaxşı, bir dənə belə bir sual verim. Onluq say sisteminin eee rəqəmləri müxtəlif ə kiçik 3 rəqəmli ədədi. Hansı haldır? 102 olacaq da. Bəli, 102 olacaq onluqda. Həmin bu sualı elə 16-lıqda da soruşsa, nə olacaq? Elə yenə 102 olacaq, fərqi yoxdur. Çünki ən kiçiklər dediyim kimi hamsı <coughs> deyil. Ən kiçiklər hamsı deyil etdi. Bu da belə. İndi bir dənə nüans deyim. 8lik say sistemi bizim magistratura proqramımızda yoxdur, amma vacib nüansları deyim, yaddağınızda saxlayın. 8lik say sistemi. Orda həmçə civollar var, 0 var, 1 var. 2 var, 3 var, 4 var, 5 var, 6 var, 7 var. Ümumiyyətcə yadda saxlayın ki, bu say sisteminin əsası nə qədərdir? Əsası simvolların sayı qədər. Onların sayı da 8 dənədir, düzdür? Ümumiyyətcə yadda saxlayın. Əgər say sistemini məsələn bir şey yazım, qeyd. Əgər say sistemi də əsası P dirsə, bu sistemdə n böyük simvol p - 1 ən kiçik e, belə yazdaq da ən pdirsə ən böyük simvol olacaq nə p - 1 ən kiçik də olacaq ən kiçik simvol olacaq 0 yazaq as əgər say sisteminin əsası pdirsə yəni hər hansı nədirsə ə, həmin sistemin ən böyük simvolu ən böyük simvolu olacaq p - 1 ən kiçisi v oldu olacaq 0. Hə. Sayı istəyə bilən əsası 8-dir. Və burada bir simvol 3 bit yer tutur. Burada bir simvol 3 bit yer tutur. İndi çevirmələrlə bağlı xüsusi bir şey yazmıram. Yəni onluqdan 8-ə, bir də, də 8-likdən onluğa da çünki o çevirmələr bizim qəlb proqramımız yoxdur. Şifa edirəm. Əlbəttə yəni, əlavə yer tutmasın. Yəni yazarıq. Ee, onluqdan ə onluqdan səkkizliyə keçəndə 8-ə bölə-bölə gedəcək. Və yəni idi qaydadır. Eləcə də səkkizlikdə olduğuğa gələndə üstün nömrələyəcək 0 1 2 və 8-in qüvətlər formasında geri qaytara bilərik. Eyidi şey idi. Yəni bunu niyə yazdım? Bir simvol 3 bitdir. Tutaq ki bizə belə suallar verəcəklər. Məsələn yazıraq bura 2 FC. Bu ədəd nə qədər yer tutur kompüterin yaddaşında? 16-lıqda bir simvol 4 bitdir də. Burada da 3 dənə simvol var, eləyəcək 12 bit. Sonra, ə, məsələn 1011. Bu ədəd ə, nə qədər yer tutur? Bir simvol 4 bitdir deyə. 3 daha doğrusu bir simvolu 1 bitdir deyə. Burada 4 simvol var, eləyəcək 4 bit. Məsələn 8-likdə 4 5 6 yazıram. Yəni 8. 8-likdə bir simvol 3 bit tutur yenə. Burada da 3 dənə simvol var da, neçə eləyəcək? 9 bit. 9 bit yer çıxacaq. İndi tutaq ki belə bir şey yazım. Onluqda soruşur bizdən. Onluqda 37 ədədi verilib, deyir ki bu nə qədər yer tutur. Bunu tapmaq üçün 2 dənə üsul var. Biri uzundur. O uzun üsul nədir? Bəyəklərim yadınızdadsa, gə ya burda yazım. Biz 37-ni çevirdiyik ikiliyə. Yadınızdadsa 2^5 + 2^2 + 2^0. Yadınızdadsa dedik ki 1 0 1 1 daha düzəli yox. Səhf yazdım. 1 demə 5 var, 4 var, 3 yoxdur. 4 yoxdur, 3 yoxdur, 2 var, 1 yoxdur, 0 var. Və 37 çevildi ikiliyə. Necə görəsən 0 1 var burada? 6 nənədə de düzdür. Deyə bilərsən ki, bu 6 bit yer tutur. Yəni ikiliyə çevirib orda sıfırlara, birlərə baxıb deyə bilərsən. Qaba bu biraz yaxşı üsul deyil. Daha yaxşısı nədir? E, 37-li isə belə fikirləş. 37-dən sonra gələn 2-nin qüvvəti hansıdır? Yaxı da belə deyim. 37 2-nin ən yaxın hansı qüvvətindən kiçikdir? 64. 2 üstü 64-dən 64 kiçikdir 64-dən. 64 nədir bizdə? 2 üstü 6. Ba, həmin bu 6 həmin ə, ə, ədədin tutduğu yeri bildirir. 6 bit. Yəni belə belə daha qısa da biz belə tapacıq. Amma bu da bir variantdır. Çevirirsən, sıfırların birdən sayını deyirsən. Ə, hətta, hətta ədəd 2-nin qüvvəti olsa belə baxın, bu burdan bir dəyə kopyalayıb bu bura kopyala. Hətta ədəd 2-nin güvətdə olsa belə, yəni ya, 32 yazmı, məsələn 512 yazar. Bu 512 512 512 nədən kiçikdir? 2-nin ən yaxın hansı güvətindən kiçikdir? 512 kiçikdir 1024-dən də. Nə olsun özü güvətdir. 1024 da bizdə 2 üstü 10 oldu deyə nə qədər yer tutacaq? 10 bit yer tutmuş ə o olacaq